Hazırda yay mövsümünün ən qızmar günlərini yaşayırıq. Əksər insanlar daha çox bu mövsümdə ideal bədənə sahib olmaq, arıqlamaq üçün pəhriz saxlamağa, az qidalanmağa üstünlük verirlər. Lakin ekspertlər məhz yay mövsümdə sağlam qidalanmağı və yüngül bədən hərəkətlərini tövsiyə edirlər. Qidalama məsələsinə gəldikdə isə sırf belə desək, fit görünmək birbaşa olaraq diyetlə, qidalanmayla əlaqədərdir. Bunun üçün diyet tətbiq eləməlidirlər. Və həmçinin məşqlərində isə dəyişiklik isə kardio məşqlər, ağırlıq məşqlərindən savayı həmçinin kardio məşqlərində etməlidirlər ki, bu onlarda yağ yandırma prosesini daha da sürətləndirəcək. Mütəxəssislər yay pəhrizinin 2-3 həftədən çox saxlamağı tövsiyə etmirlər. Bundan başqa xəmir xörəklərini, şirniyyatı ümumiyyətlə rasiondan çıxarmalıyıq. Bunun əvəzinə yay aylarında meyvə qarşımlarından hazırlanmış detokslarından içməyə fayda var. Yay mövsümündə arıqlamaq, zəifləmək çox asandır. Çünki yay mövsümündə istər-istəməz iştah azalması olur. Amma buna baxmayaraq da, əgər pəhriz tuturuqsa, sağlam mütləq qidalanma rasionumuz olmalıdır. Burada qış mövsümünə baxaraq da, yəni müqayisə edək də, yay mövsümündə daha çox tərəvəz və meyvələrimiz çox olduğunu nəzərə almalıyıq. Və menyumuza çox zeytinyağlı tərəvəzli yeməklərin artırılmasına və meyvələrin çox istifadə edilməsi mümkün dərəcədə olmalıdır ki, zəifləmə ortaya çıxsa. Ümumiyyətlə, 2 saatdan bir qidalanmaq tövsiyə olunur. Bundan başqa mütəxəssislər yuxu normasını əməl etməyin pəhriz üçün əhəmiyyətli olduğunu vurğulayırlar. Nilufər Səlim, Fəridə Ələkbərli, TV Səhər.